Hörmətli tamaşaçılar, salam. Retro Lounge verilişinin yubiley 80-ci buraxılışına baxırsınız. Nə gözəl təsadüf ki, həmin yubiley buraxılışımız məhz yeni illə üst-üstə düşür. Təkcə studiyamızın yeni tərtibatı deyil, həm də verilişimizin yeni tərtibatı olacaq ki, gələcək verilişlərimizdə siz bunun şahidi olacaqsınız. Rəngərəng retro verilişlərlə qarşınızda olacaq. Bugünkü yeni illə həsr olunan verilişimizdə isə siz 30 il, 40 il, 50 il, hətta 60 il bundan əvvəl Bakıda doğma paytaxtımızda yeni ili necə qarşılayıblar, necə qeyd edirdilər, bunun şahidi olacaqsınız. Sovet dövründə belə bir ənənə var idi. Həmkarlar İttifaqı təşkilatları müəssisələrdə fəaliyyət göstərən işçilərə biletlər verirdi. Mədəniyyət evlərində, müxtəlif klublarda, kinoteatrlarda yeni il şənlikləri, yolka bayramları baş tuturdu. 2018-ci ilin astanasında düz 60 il bundan əvvəl 1958-ci ildə Bakıda yeni ili necə qarşılayıblar? İlk olaraq birlikdə izləyəcək. 1957-ci ilin ilk günü. Bugün Şaxta baba hamıdan tez oyanmışdır. O uşaqları yeni il münasibəti ilə təbrik etməyə, əyləndirməyə və onlarla birlikdə rəqs etməyə tələsir. Mən gəlmişəm sizə qonaq. Təzə iliniz mübarək. Gəlin bu gün şadlıq edək. Görün sizə, daha nə gətirmişəm. Bu dövrdə yeni il proqramları canlı efirə gedirdi və demək olar ki, az istisnalar olmaq şərti ilə müəyyən kadrlar bizə gəlib çata bilməyib. Həmin o istisnalardan biri 1966-cı ili, yeni ili qarşılayarkən olub. O dövrdə Azərbaycan Dövlət Televiziyasında xalq musiqiçiləri ilə yanaşı, yaradıcılıq yollarında yenicə addımlayan, uğurla addımlayan Azərbaycan Dövlət Televiziyasının estrada orkestri də var idi. Söhbət Tofiq Əhmədovun rəhbərlik etdiyi orkestrdən gedir. Həmin orkestrin solisti Sevimli İfaçı Anatollu Qəniyev dövrünün populyar filmlərindən biri olan Yenilməz Batalyon filmindən Teymurun mahnısını ifa edir. 66-cı il yaxınlaşır. Sovet adamları onu böyük əmək nailiyyətləri və sevinclə qarşılayırlar. Azərbaycan televiziya studiyası da yeni ili qarşılamaq üçün xüsusi proqram hazırlayır. Rəssam Habil Kazımov, Yeni il verilişi ssenarisinin müəllifi Seyfəddin Abbasov, baş rejissor Rauf Kazimovski, Respublikanın xalq artisti Əli Ağa Ağayev. İndi də Tofiq Əhmədovun rəhbərlik etdiyi estrada orkestrinin müşayiəti ilə Cahangir Cahangirovun Məğlub Edilməz Batalyon bədii filmi üçün yazdığı mahnını dinləyin. Oxuyur Anatollu Qəniyev. Yenə sən! Dağlar, dağlar
vardır birce gümanı, birce mene kalmış gümanı. Gedim görmeziz anamı, Agarlı dağlar bulut kesaranı, koy arabanı kende çatır. Ey dağ neyle döney, düz nesile döney, güzler anam. Sovet süfrəsinin atributlarından biri naringi idi. Özür dilerim, deyim ki, o vaxt naringiləri tapmaq çətin məsələ idi. Amma hər kəs can atırdı ki, bayram axşamı süfrəsində mütləq naringi olsun. Görürsünüz, iki naringini mən güclə adım tuta bilirəm. Amma vaxtilə sirkuslar, janglyorlar 6-7 naringini birlikdə eyni anda atıb tuta bilirlər. Janglyorlar demişkən, 1967-ci ildə, düz 50 il bundan əvvəl Bakıda Azərbaycan Dövlət Sirkinin indiki binasının açılışı oldu. 1967-ci ildən 68-ci ilə keçən ilin yeni il proqramı olduqca parlaq nömrələrlə yadda qalmışdı. Yeni ili yeni hədiyyələrlə qarşılamaq ölkəmizdə bir ənənəyə çevrilmişdir. Budur, Avropada ən böyük və yaraşıqlı sirklərdən biri sayılan Bakı Dövlət Sirki ilk qonaqlarını qəbul etdi. Əziz, sevimli, mehriban və xeyrxah Şaxta Baba qarlı dağlardan, çovğunlu çöllərdən, qalın meşələrdən keçərək Bakılılara qonaq gəlmişdir. Ölkəmizin ən məharətli sirk ustaları bayram günlərində Bakı sirkində çıxış edirdilər. Budur, Şaxta Baba Oktyabr rayonunun zəhmətkeşlərinə qonaq gəlmişdir. Maya Vnuchka. A где она? Vnuchka. Очень рад, что ты пришла. Здравствуй, дедушка. Здравствуй, Vnuchka. Здравствуй. Rayon partiya komitəsinin birinci katibi Yunis Məmmədov dedi. Siziniz yeni iliniz mübarək olsun. Sizə xoşbaxtlıq, can sağlığı arz edirəm. Друзья, я вам желаю крепкого здоровья. Məmmədov yoldaş yeni il təbrikini bu sözlərlə qurtardı. Sizə təhsilinizdə, işinizdə və ailə həyatınızda xoşbaxtlıq, böyük müvəffəqiyyətlər arzu edirəm. Arzu edirəm ki, 1968-ci il bütün sovet adamları ilə birlikdə Oktyabr rayonunun sakinləri üçün də şadlıq və xoşbaxtlıq ili olsun. Yenə coşdu, fərəhləndi hər ürək, ay təzə il, xoş qədəmin mübarək, yurdumuzu, süfrəmizi gəl bəzə,
Arzu təzə, əməl təzə, il təzə. Hər vaxt yeni il gələndə şadlıq edir ürəyimiz. Azad, xoşbəxt günlər üçün minnətdarıq vətənə biz. Gəl mənim təzə ilim, ellər səni gözləyir. Könülləri dindirən, üzləri sevindirən, sabahdan müjdə verən zəfər səni gözləyir. Bax, bəzən biz bu cür özümüzü yanacı qarla aldadırıq. Buna səbəb isə bizim doğma paytaxtımız Bakıda əsil qarın nadir hallarda müşahidə olunmasıdır. Odur ki, məcburdur insanlar bu süni qarla özünü təsəlli versinlər. Amma bu nədir ki? 70-ci illərin birində Bakıda elə bir qar yağdı ki, bu qarın əks-sədası bugünə kimi də gəlir. Son 40 ilin ən güclü qarı idi. İki qış tətili ötən illərin tətillərinə bənzəmirdi. Hər gün qar yağırdı. Elə bil, kimsə onu uşaqlara sovqat gətirmişdi. Görəsən kim? Bəlkə Şaxta baba. Baxın, odur gəlir, bizim əziz və mehriban qış qonağımız. Əntiqə babadır, ha? Görün, uşaqlarla necə də oynayır. Elə bu vaxt iki süpürgə saqqal saraya soxulub, özlərini Şaxta baba və qar qız adlandırdılar. Lakin, lap balacalar da bilirdilər ki, bunlar yalancıdırlar. Baxın, belə olar əsl Şaxta baba. Əsl qar qız. Qar qız özü ilə qarcıqlar da gətirmişdi. Onlar necə də gözəl rəqs edirdilər. Adam heyran qalırdı. Bakıdakı İliç adına mədəniyyət evində bu ilki yolka bayramı olduqca gözəl və şən keçdi. Tətil qutardı. Şaxta baba getdi. Qış isə çox qaldı. Deyirlər, Bakıda 40 ilin ərzində heç belə qış olmamışdı. Retro Lounge proqramının yeni il buraxılışında biz indi rəngli kadrlara baxacaq. Nəinki Azərbaycanda, post-sovet məkanının hər bir nöqtəsində həvəslə izlənilən və dinlənilən Müslüm Maqamayev, ötən əsrin 60-cı illərindən etibarən mərkəzi televiziyada olan yeni il proqramı Qalıboy Aqanyuklarda öz sevimli kompozisiyalarını tamaşaçılarına ifa edirdi. Bununla yanaşı, o, Azərbaycan televiziyasında hazırlanan yeni il proqramlarını da unutmurdu. Həm özünün bəstələdiyi, həm də dünya şiləgərlərini o, bizim tamaşaçılara ifa edirdi. Hər birimiz Müslüm Maqamayevin İtaliya mahnılarına, Neapolitan mahnılarına olan xüsusi məhəbbətindən xəbərdarıq. Bununla yanaşı, o, İtaliya estradasının parlaq nümayəndələri Adriano Celentano və Toto Cutugno'nun da repertuarına müraciət edirdi. 1986-cı ilin yeni il proqramında Müslüm Maqamayev Toto Cutugno'nun repertuarından Serenata mahnısını oxuyur. Serenata quasi mezzanotte, guardi i ladri che si fanno botte, e i ragazzi da soli sono ancora romantici. Serenata per i separati, e i bambini solo e posperduti, che si addormentano tardi con mamma TV. Serenata per i governanti, se cantassero andremmo più avanti, per i pensionati un anno un soldo in più. Serenata
chiamata per i latti neri, per i vecchi artisti camerieri, per chi vende l'amore lungo la via. Affacciati alla finestra della mia, ti invento una canzone, una poesia, e metti un vestito più bello, andiamo via. Con voi tu che compagnia, pure nata forse un po' ruffiana, sa di pane caldo alla paesana, come una domenica quando era domenica, serenata per i giornalisti, con i chiostri ancora sulle mani, che nella notte hanno scritto e sanno già domani. Affacciati alla finestra della mia, divento una canzone, una poesia, e metti un vestito più bello, andiamo via. Affacciati alla finestra della mia, nella mia terra voglia di allegria, se ne nata amica della luna, se la canti porterà fortuna. ...80'li yıllarda Sovet istradasında Bakıdan olan daha bir ulduz parladı. Serxan Serxan. Həmin illərdə Dostluq Cəmiyyətinin sədri, xalq şairi Nəbi Xəzri öz şeir kitabçasını Serxan Serxana hədiyyə edir. Və həmin kitabçadan Serxan Serxan iki şeirə mahnı bəstələyir. Görüş yeri və küsüb barışmağın öz ləzzəti var. Hər iki mahnı şiləqilə çevrilir. Serxan Serxan özü mənə danışır ki, onun hazırladığı Ümumi İttifaq albomunda iki Azərbaycan dilində olan mahnı da yer almışdı. Adını çəkdiyi mahnılar həmin albom vasitəsilə bütün Sovet İttifaqının dinləyicilərinə təqdim olunur. Və 80-ci illərin yeni il proqramlarının birində Serxan Serxan Küsüb Barışmağın Öz Ləzzəti Var mahnısı ilə tamaşaçıların qarşısında olur. Ayrı gəzdin, ayrı dolandın, könlümdə çağladı arzular yenə, sən də çaylar kimi coşdun, bulandın, heç kimə açmadın mən öz dərdimi. Sən də mən də keçən günləri saydıq, bilmirəm ürəyim heç dözərdimi. Bugün gülə-gülə barışmasaydıq. Sevimsin gəldiniz, məhnət olmasın, gülsün ömrümüzə yenidən bahar. Ayrılık
hiç kese kismet olmasın. Yüzüp barışmağın öz lezzeti var. Mən nə dedim, toxundu sənə. Məndən ayrı gəzdin, ayrı dolandın. Könlümdə çağladı arzular yenə. Sən də çaylar kimi coşdun, bulandın. Kalbimiz möhnet olmasın, gülsün ömrümüze yeniden bahar. Ayrılık hiç kese kismet olmasın, küsüp barışmağın öz lezzeti var. Sevinsin kalbimiz mehmet olmasın, gülsün ömrümüze yeniden bahar. Ayrılık hiç kese kismet olmasın, küsüp barışmağın kismet olmasın, yüzüp barışmağın öz lezzeti var. 1987 yılın yeni çekilişlerinde bir melodik kompozisyon seslenir. Yeni ile hess olunan bu kompozisyada bir neçe ifaçının ifasını izlemek imkanımız var. Demek Kervan grubundan tanıdığımız Firuz İsmailov indi Türkiye'de yaşayan güzel piyanoçu ve vokalçı rayal arkasında yerleşir ve ardınca bir neçe parlak ifaçıların çıkışı başlatır. Görün burada kimler okumur. Nisa Qasımova, Kervan grubundan tanıdığımız Evgeni Baxtin ve Tamila Ağamiyeva, Brilliant Dadaşova, Almaz Ələskərli, Cəfər Behbudov, Frengiz Rəhimbəyova, ardınca bizim Talisman grubundan tanıdığımız solist Rauf Əliyevin, Elxan Əhədzadənin, bir sözlə tanınmış estrada ulduzlarımızın çıxışı. 30 il əvvəl onlar necə görünürdülər və eşidilirdilər, indi biləcək. Thank you.
Alagöz şirin söz gibi demen sene yalvarırım. Derdinden hivatek saraldım gelmene yalvarırım. Alagöz şirin söz gibi demen sene yalvarırım. Derdinden hivatek saraldım gelmene yalvarırım. Rap telefon kulüklerine okşadım. O ki kaldı. Sovet dövrünün popüler mahnılarından biri Zibeyde'ye 1955 yılında Bəxtiyar filminde Rəşid Behbudov'un ifası ile hele de kulağımızın yaddaşında hek yok. Ama 80-ci illerde onun qohumu, bacısı oğlu Cəfər Behbudov yeni il programlarının birinde sözü gedən mahnını ifa edir. Rəşid Behbudov'un bacısı, aktris Nəcibə Behbudovanın oğlu Cəfər Behbudov dayısının mahnısını yeni il programında. Bak bu cür oxuyur. Həsrətin qəlbimi yandırır ay mələk Ala gözlü beydə sən qəşək, sən qəşək Həsrətin qəlbimi yandırır ay mələk Sənin mən hicrinə dözmərəm Səndən mən ölümü üzmərəm Ala göz şirin sözü beydə mən sənə yalvarıram Dərdindən heyvatək saraldım gəl mənə yalvarıram Ala göz şirin sözü beydə mən sənə yalvarıram Dərdindən heyvatək saraldım gəl mənə yalvarıram Yaz gəlib hər yana gül açmışdı çəmən Mən öşçə tək boynum əyilmişdi qəmdən Yaz gəlib hər yana gül açmışdı şəmən Mən öşçə tək boynum əyilmişdi qəmdən Sənin mən hicrinə dözmərəm Səndən mən əlimi üzmərəm Ala gün şirin sözü beydə mən sənə yalvarıram Dərdindən heyva tək saraldım gəl mənə yalvarıram Ala göz şirin sözü beydə mən sənə yalvarıram Dərdindən heyva tək saraldım gəl mənə yalvarıram We'll be right back.
Retro Lounge verilişinin növbəti buraxılışlarında biz 80-ci illərin populyar estrada ifaçılarına da toxunacaq. Hansılar ki, bugün də sağdılar və öz yaradıcılıq fəaliyyətlərini davam etdirirlər. Onlardan biri Mübariz Tağıyev. 80-ci illərin yeni il proqramlarının birində Mübariz Tağıyev özünün bəstələdiyi bir mahnını ifa edir. Söhbət Qəlbləri gəzir İblis mahnısından gedir. Verilişlərimin birində Mübariz müəllim mənə danışırdı ki, onun beynində belə bir ideya yaranır ki, rock janrına uyğun bir mahnı yaratsın. Və beləliklə sözü gedən mahnını əməkdaşlıq etdiyi istedadlı aranjmançı və caz musiqiçi Rafiq Babayevə təklif edir. Rafiq Babayev isə bildiyimiz kimi daha çox caz istiqamətinə uyğun bir musiqiçidir. Amma onun aranjmanında çox maraqlı, effektli pop-rock kompozisiyaya sözü gedən mahnı çevrilir və yeni il proqramlarının birində də tamaşaçılara təqdim olunur. Orada gitarada da maraqlı solo var. Hal-hazırda Türkiyədə yaşayan həmyerlimiz Ələsgər Abbasov. Hər iki musiqiçimizə can sağlığı arzusu ilə sözü gedən rock kompozisiyanı yeni il buraxılışlarının birindən sizə təqdim edirik. Söz gərdişində, baltalar öz işində Quzu gözəl görünür, canavarlar dişində Hey, meşə öz gərdişində, baltalar öz işində Quzu gözəl görünür, canavarlar dişində Təmiz hava nə gərək, zəhər daşısın külək Dənizdə balıq olmaz, dənizdən öyüt gərək Təmiz hava nə gərək Zəhər daşısın külək Dənizdə balıq olmaz Dənizdən öyüt gərək Nə doğrudur nə yalan Nə mələkdir nə inan Nə yaxşıdır nə də pis Gəlplər gəzir iblis Nə doğrudur nə Nə mələkdir, nə inan Nə göydədir, nə yerdə Nə yaxşıdır, nə də pis Gəlblər gəzir iblis Əbr eyləyin gün gələr Yoxa çıxar növbələr Yoxa çıxsa növbələr Bax qədrini kim bilər Bazar dolu ciblər boş Ciblər dolu bazar boş Oyna hay gülüm oyna Bu günlərə nəğmə qoş Bazar dolu ciblər boş Ciblər dolu bazar boş Oyna hay gülüm oyna Bu günlərə nəğmə qoş Təbr eyləyin gün gələr Yoxa çıxar növbələr Yoxa çıxsa növbələr Bax gədrini kim bilər Nə doğrudur, nə yalan Nə mələkdir, nə inan Nə yaxşıdır, nə də pis Gəlblər gəzir iblis Nə doğrudur, nə yalan Nə mələkdir, nə inan Nə mələkdir, nə ilan, nə yaxşıdır, nə də pis
devletler gezir iblis. Devletler gezir iblis. Retro Lounge proqramının 80-ci yubiley buraxılışı yeni ildə üst-üstə düşür, əziz dostlar. Ənənəvi olaraq yeni il proqramlarında saat 12-dən sonra yeni ilin ilk dəqiqələrində hansı ifaçını dinləyirik? Əlbəttə ki, Zeynəb Xanlarovanın ifasını. Mən istərdim elə birlikdə Zeynəb xanım Xanlarovanın 80-ci illərdə yeni il proqramlarının birində etdiyi gözəl bir ifanı birlikdə dinləyək. Seni könlüm diler keçer derdin alır. Çiçeklerden seni könlüm diler keçer derdin alır. Hayalin tizsiz yanımdan güler keçer derdin alır. Hayalin tizsiz yanımdan güler keçer derdin alır. Bahar çağı seher erken göy çemende gezen de sen bilir. Bilirsen mi üreğimden neler keçer, neler keçer derdin alıp derdin alıp. Bilirsen mi üreğimden neler keçer, neler keçer derdin alıp derdin alıp. Derdin alıp, derdin alıp, derdin alıp. Derdin alın, derdin mahnıların quru səsi demə dünya bir qəfəsdi mahnıların quru səsi sənin eşqin bir həvəsdi gələr keçər dərdin alıb sənin eşqin bir həvəsdi gələr keçər dərdin alıb bahar çağı səhər erkən göy çəməndə gəzən də sən derdin alın, ay derdin alın, ay.
dertine, dertine. Derdin alın, derdin alın, derdin alın, derdin alın, derdin alın, derdin alın, derdin alın. Bilirsen mi yüreğimden neler geçer, neler geçer, derdin alın. Dostlar, bayramınız mübarək olsun. Hər birinizi ürəkdən təbrik edirəm. Yeni ildə bol bol uğurlar və xoş təsadüflər sizə arz edirəm. Əziz dostlar, yəqin ki, bu üç badəni burada görürsünüz. Bu təsadüfən qoyulmur. Çünki mən istərdim, adətən kadr arxasında olan bizim yaradıcı kollektivi ilk dəfə olaraq yeni buraxılışımızda sizə təqdim edəm. Dostlar, hazırsınız? Hörmətli operator və rejissorumuz, xayiş edirəm, bura gəlin və birlikdə biz badələrimizi qaldıraraq yeni ili qeyd edək və tamaşaçılarımıza xoş arzularımızı çatdıraq. Ha, sən mənə papaq da gətirmişsən. Böyük məmnuniyyətlə mən də bu papağı geyinəcəm Santa Claus obrazında. Əziz tamaşaçılar, fürsətdən istifadə edərək Retro Lounge kollektivi sizi yeni il münasibəti ilə ürəkdən təbrik edir. Qarşımıza gələn ildə sizə yalnız və yalnız uğurlar, xoş məqamların bolluğunu arz edirik. Əsl sənətə, retro musiqimizin, incəsənətimizin, mədəniyyətimizin parlaq məqamlarına Retro Lounge verilişi ilə növbəti mövsümdə də yaxın olaq. Həmçinin kadr arxasında qalan və bu verilişin ərsəyə gəlməsində xüsusi zəhməti olan baş redaktorumuz Füzuli Sabiroğluya da xüsusi təşəkkürümüzü bildiririk. Çox sağ olun Füzuli müəllim. Və həmçinin Retro Lounge proqramının ideya müəllifi Ədalət Əliyev cənablarını da ürəkdən yeni il münasibəti ilə təbrik edirik. Əziz dostlar, bayramınız mübarək olsun. Gəlin badələrimizi toqquşduraq. Dostlar, birlikdə mənimlə. Bayramınız mübarək.